Yani susiyasını bozmuşsan, kanunlarını bozmuşsan, elementəzə başlamışsan. Sən məhkəməyə, məhkəməyə. Özə elə bir miqdar təyin eləmişəm ki, hamısını verəcəm şəhid ailələrinə. 400 min. Hamısını şəhid ailələrinə verəcəm. Demişəm ki, sən oxumamışsan. Yazılır ki, biz qırmızı qanunu qəbul edəndə mən sənə deyil. Orada yazılır ki, deməli, Milli Məclisin deputatı. Na, şamil olunmur bu məsələlər. Hara istəsə gedə bilər. Artan sizə bizim toxunulmazlıqız bu. Mənə cərmə, 400 manat cərmə eləməyir. Ya mən pul qoymuşam onu. Sənətləri hazırlığında verirəm məhkəməyə. Nəsimi rəyini, orada yaşayıram, ora verirəm. Bir insandır, düz Avropa məhkəməsinə qədər deyirsiniz. Şəxsiyyətimə, şəxsiyyətimə. Hürmət edən adamım. 400 min. 400 min getsin. Hər şəhərdə bir dənə ev alacağım. Yox, indi hazırlamışam, dokumentləri verəcəyim. Mən bunu indi xəbər kimi verəcəm. Verəcəm.